Gördüyünüz bu şəxs Yaşar Cəfərovdur, Zəngilanlı Yaşar. Mitinglərin birində məşhur sözü ilə yaddaşlarda qalmışdı ki, Paşinyan Qarabağda yol çəkir, elə bil mənim ürəyimin başından dağ çəkir. Paşinyan yol çəkir, Zəngilandan. Mənim ürəyimin üstündən yol çəkir Qarabağa. Mən də qalım, hər eşidəndə ürəyim partlayır. Hər onu eşidəndə ürəyim partlayır. Belə şey olar. Qonaqda bir il olar, iki il olar. Qaşqında 5 il olar, 10 il olar, 25 il, 26 il qaşqın olar. Ayda bir dənə kənd asiyyərlərində qutarmışdır biz bu müsibətdən. Artıq Zəngilan 2 ilə yaxındır. Azad olunub, işğaldan azad olunub. Amma hələ də Zəngilanlılar, elə deyə Qarabağlılar vətənə dönməyiblər. Yaşar Cəfərovun da bu vəziyyəti onunla bağlıdır. Yaşar bəy, Zəngilana qayıtmaq arzunuz nə dərəcədə gerçəkləşib? Bəli, düz deyirsiniz. Mən Zəngilandan ötəri, vətəndən ötəri çox özümü oda közə yaxdım. Axır ki, sağ olsun ordumuz, xalqımız, əsgərlərimiz aldılar vətənimizi, Zəngilanı, o biri rayonları aldılar. Ancaq buna baxmayaraq, iki ildən çoxdur ki, biz elə Vətəndən kənardayıq, Bakıdayıq, Sumqayıtdayıq, o biri rayonlardayıq, vətənə gedə bilmirik. Hər görəndə, hər soruşu, mən tanıyanlar da soruşursa, nə oldu, özünü öldürürdün, özünü sinaya yırtırdın, zırırdın ki, mən vətən istəyirəm, torpaq istəyirəm, alın da, aldılar da, niyə getmirsən bə, hələ də buradasan. Mən onu demək istəyirəm ki, yollar bağlıdır, vətənə getmək üçün neçə dənə postlar var, Qoymurlar getməyə və bundan asıl olaraq mən də buradayam. Hələ ki, gözləyirik. Nə torpaq alınsa da qurum evlər tikilməyib. Adicə bir dənə ağıl deyilən kəndi 2 ildir hələ tikib qutara bilmirlər, başa çatıra bilmirlər, ağıllar hələ köçə bilməyib. Yalandan təbliğat gedir ki, ay Zəngilanları köçürlər bu gün sabah, bu gün sabah. Bir dənə kənd orada köçüb, neynəyəcək, mənim başım çıxmır. Onda qalanda ki, mən, valla, əgər bir kəndi, iki ilə bunlar tikib qutara bilməyibsə, mənim ağlım kəsmir ki, bütün bir Zəngilanı, bütün bir Qarabağ bunlar neçə ilə başa çatdıracaqlar ki, bu yazıq qaçqınlar geçsinlər, öz vətənlərində yaşasınlar, bu həsrət başa çatsın. Alınan torpaqlarda da eşidirəm ki, Biri orada, nə bilim, taxıl zəmilərə əkir, heyvandarıq inkişaf elətdirir, nə bilim, arıçılıq inkişaf elətdirir, neynir, necə elə. Bunlar kimlərdir, nəçilərdir, mənim başım çıxmır. Zəngilanın, Qubatlının, ondan sonra Qarabağın sahibləri qalıb bir kənarda. Kimlərdirsə, o müharibədə iştirak eləməyənlərin, o varlıların, ondan sonra yuxarıda oturanların özləri gedib yəlib, nə bilim, o torpaqları. Əkirlər, becərirlər, heyvan saxlayırlar, arıçılıq, onları inkişaf elətdirirlər. Biz də qalmışıq burada, baxa-baxa. Bunun axırı nə olacaq, mənim başım çıxmır. Getmək deyəndə, uğurluqla, doğruqla getmək başqa gərək. Gedəsən, öz kəndini, öz evini, yurdunu dövlət səviyyəsində görəsən, bu dövlət də bunu tikə bilmirsə, bunu... Müraciət edəsin. Məsələn, siz öz bir vətəndaş kimi təklifiniz nədir? Məsələn, şərait yaratsalar, gedib orada özünüz ki, orada yaşamaq istərdirmi? Mənim elə əsas təklifim odur ki, əgər bunlar bir kəndi iki ilə tikib qutara bilmirlərsə, şərait yaratsınlar, bu kəndlərdə nə qədər imkanlı adamlar var. Getsinlər, o imkanlılar öz evlərini tiksinlər, heç olmasa. İmkanı olmayanlar da getsinlər, Oradan, burada imkan daxilində hərə bir daxmasın, bərpa eləsin, yaşasın da bu, ölüb gedirlər, bu nəsil ölüb gedir, növbə çatıb bizə. Mən nə vaxt bu kənddə görəcəm, nə vaxt gedib orada yaşayacam, nə vaxt mənim uşaqlarım, nəvələrim orada böyəcək, oranın havasının, suyun, torpağında gəzəcəklər, çalışacaq, bu nə vaxt olacaq, mənim başım çıxmır. Bu dövlət nə fikir yaşayır, nə inəmək istəyir? Bunlar kimlərdir gedib bizim torpaqlarımıza yerləşdirilib orada biznes yaradıblar, əkirlər, biçirlər, ondan heyvandarıq yaradıblar, nə bilim, arıçılıq, zatçılıq.
Eşidirsən ki, orada bir nəfər bana mesaj göndərib ki, Zəngilanda bizə taxıl biçirlər. Kimlərdir bunlar axı? Bu oliqarxdır, nədir? Bu oliqarx deyil, bu dövlətin pulun mənimsəyən nədir bunlar? Bunların övlətləri də heç bir qohumu uzadı, iştirak eləmir bu müharibədə. İndi gəldilər yerlilər torpaqlara, biz burada varıq, siz gələ bilməzsiniz. Bu torpağın yerləri qalıb bir tərəfdə, bunlar kimlərdir, mənim başım çıxmır. Gəlib torpaqları əkirlər, biçirlər, məşğul olurlar orada bizneslə. Biz də qalmışıq kənarda gözləyirik. Biz qala-qala artıq nəsillər gedir. Bir gündə yaşadırsan, bir nəfər həyatdan köçür. Aralanı artıq 30 ilə yaxındır. 30 ildən, hə, 30 ilə yaxındır. Biz buradan köçdük. Nə qədər yaxşı itirmişsiniz bu vaxtda? Mən bu yaxında artıq özümdən böyük qardaşım rəhmətə getdi. O 40-da çıxdı. Mən baxıram ki, növbə mənə çatdı. Mən yaxşı, bu nə vaxt mən gedəcəm orada, yaşayacam. Ondan sonra mənim övladlarım, nəvələrim gələcək, mən tanış eləyəcəm bura nə təhər olub, necə olub. Bu ərazilər bizim dədə-baba torpaqlarımızda qəbirsanlıqlar bərpa olunacaq, sadır olacaq. Bu nə vaxt olacaq bunlar ki, mən başım çıxmır. Bu dövlət nə fikirdir ki, əgər özü bacarmırsa, özlərin gücü çatmırsa, investisiyası yaratsınlar, xarici dövlətlər investisiyası qoysun, gəlsinlər, kömək eləsinlər, hər əsi götürsün bir rayonu, bir kəndi, bərpa eləsinlər də. Bunu da, bunun artıq sondur, mən millət də dözə bilmir. On dostun Allaha, gündə işləyirsə, filan kəs öldü, filan kəs orada öldü, filan kəs burada rəhmətə getdi. Yaşlı nəsildə getdi, orta nəsildə getdi, növbə çatıb bizə. Mən nə vaxt gedəcəm bu vətənimdə yaşayacam ki, bu ölkədə mənim, mənə lazımdır elə onu getsin, ağıllı kənd deysin, nə bilim, nə kənd deysin. Mənə öz kəndimi versin, ağılsız kənd, mən gedim orada, öz çomamı qurum, yaşayayım orada. Mənim gücüm nəyə çatır, onu eləyim. Əgər bunu dövlətin gücü çatmırsa, dediyim kimi, şərait yarasın, başqa dövlət, xarici dövlət gəlsin, investisiya qoysunlar, kömək eləsinlər, bərpa eləsinlər. Bu 1 il, 2 il, 3 il, 4 il, 5 ilin gücü çatmayacaq bu dövləti, mən biləm ki, bilir. 10 ilə burada heç rayona gedə, kəndə gedən millət qalmayacaq. Bu cavan nəsildə hamısı burada, hər öz işində, gücündə, mən elə baxıram ki, kəndə getən də qalmayacaq.